Bu SMS'ten sonra 190 manatı ala bilərsiniz. Bir dəfəlik ödəməni almaq üçün vətəndaşlara daxil etdikləri nömrələr üzrə SMS göndərilir. Bu barədə məlumatı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələri və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov sosial şəbəkədə paylaşıb. Bildirib ki, artıq SMS-i alan vətəndaşlar bank filiallarından və post şöbələrindən vəsaiti əldə edirlər. Stat, dünəndə qeyd etdiyim kimi, ilk partiyada 10 min işsiz şəxsə ödəmə edilib. Proses hər gün davam edəcək. Bildirək ki, ödəmənin alınması ilə bağlı təsdiq SMS-i bu formada gəlir. Videonu bəyənib paylaşmaqla daha çox vətəndaşın bu xəbəri görməyinə imkan yaradacaqsınız.